Təmizləyici vasitələr allergiyanı artırarmı? Bəli, təmizləyici vasitələr, xlor tərkibli məhlullar, spirtli məhlullar, dezinfektantlar, allergik rinit, bronxial asma, allergik farenqit, ekzemadan əziyyət çəkən pasientlərimizin şikayətlərini artıra bilər. Lakin hamımız ev xanımıyıq və pasientlərimizə təmizləyici vasitələrdən istifadə etmə sözünü deyə bilmirik. Ona görə də təmizləyici vasitə istifadə edərkən mütləq şəkildə aşağıdakı qaydalara əməl edin. Bir neçə təmizləyici vasitəni bir-birinə qatmayın. Qısa müddət istifadə edin, az istifadə edin. Təmizləyici vasitədən istifadə edərkən mütləq qoruyucu maska taxın. Xüsusilə kiçik otaqlarda, duş otağında ayaq yolunu təmizləyici vasitələrlə təmizlədikdə qapı pəncərənin açıq olmasına diqqət edin və sonradan bol-bol su ilə durulayın. Bildirmək istəyirik ki, təmizləyici vasitələr birbaşa allergiyanı artırmır. Allergik insanlarda, yəni ev tozu, kif göbələyi, polenlərə qarşı allergiyası olan insanlarda silikli qişada olan allergik iltihabı artıraraq xəstəmizdə var olan şikayətlərin artmasına səbəb ola bilər. Unutmayaq ki, çox dezinfektantdan istifadə eləmək bizim üçün çox təmiz bir ortam yaratmır. Əksinə, allergiyamızı artıraraq şikayətlərimizin artmasına və ev içində həqiqi sterilliyi pozmaqla allergik problemlərin dərinləşməsinə səbəb ola bilər.